Bax, bu məktubda da qeyd olunub, mən inanmazdım. Deyib, bir 100-dən artıq autizm xəstəsi evdə, uşaq evlərində kəndirici vəziyyətdə bağlanıb evə. Analar ağlayırlar, analar göz yaşı tökürlər. Mənim ürəyim ağrıyır, danışa bilmirəm mən. Da bilə deyə bilmirəm, mən acizanə xahiş edirəm. Mən parlament rəhbərliyindən də xahiş edirəm, üstündə dursunlar. Bunlar bizim balalarımızdır. Bizim bu qədər dövlətimizin sərvəti var. Onsuz da cəmaatımız əziyyət çəkir. Bağlıqdan əziyyət çəkir, digər çətinliklərdən əziyyət çəkirlər. Bu da üstəlik. Niyə görə hökumətdən narazı salırsınız? Nə olan şeydir bu bir mərtəbəli bir evi təsdiq eləmək? Hətta öz hesablarına dikməyə o valideynlər razıdırlar. Bir dənə təsdiq eləyin heç olmasa. Mən çox xahiş edirəm. Mən yalvarıram sizə. Xahiş getmir, tələb getmir. Yalvarıram bu insanların qoca vaxtımda yalvarıram. Ölən adam kimi yalvarıram. Bu adamlara yazığınız gəlsin. Valideynlərinə, özlərinə, bacı qardaşlarına, finlərlə insanlardır.